Bu elə bir şəhərdir ki, sanki nağıllar aləmidir. Burada bir dənə də olsun göydənən yoxdur. Zaman dayanıb, küçələrdə sükut və tarixin izi duyulur. Şüşədən tikilmiş binalar yerinə qədim daş evlər, qəsrlər və yüzillərin səsini daşıyan dar küçələr var. Burada insanlar tələsmir. İşə səhər saat 10-da başlayır, 4-də isə artıq evdədirlər. Onlar inanırlar ki, həyat ofis divarları arasında yox, ailə ilə, musiqi, incəsənət və təbiət içində keçirilməlidir. Bu şəhərin silueti hələ də toxunulmaz qalıb. Bir dənə də modern bina onun tarixi ruhunu poza bilməyib. Bura gələn hər kəs sanki bir anlıq dayanır, nəfəs alır və dünyanın səs-küyündən uzaqlaşır. Sanki keçmiş hələ də burdadır və sakitliyi qoruyur. Bu sehirli yer Şotlandiyanın Edinburq şəhəridir. Və əgər sən də belə atmosferi yaşamaq istəyirsənsə, aviabiletləri aybilet.az-dan tap.